Başnazir Əli Əsədov bugün Milli Məclisin iclasında qaz limiti ilə bağlı aparılan müzakirələrə münasibət bildirib. Doğru Xəbər Azərbaycan kanalının məlumatına görə hökumət başçısı bildirib ki, Azərbaycanda daxili qaz tələbatı 14 milyard kubmetrə yaxındır. Başnazir vurğulayıb ki, Azərbaycan kifayət qədər yüksək qiymətlə qaz idxal edir, bununla yanaşı özü də ixrac edir. Bu, pazar iqtisadiyyatıdır. Xatırladaq ki, bugün iclasda çıxış edən millət vəkili Nagif Həmzəyev bildirib ki, əhalinin qaz limiti ilə bağlı narahatlığı var. Mart ayı hələ 3-cü ay olmasına baxmayaraq artıq qaz limiti başa çatıb. Düşünürəm ki, növbəti illərdə limit məsələsi aradan qaldırılmalı, vahid tarifə keçirilməlidir.